Microbit menüləri ilə tanışlığımızı davam ettiririk. Bu gün haqqında danışmalı olduğumuz menyümüz Pinlər menüsüdür. Pinlər menüsü bu vaxta qədər öyrənəcəyiniz menülər içərisində, daha doğrusu öyrəndiyiniz menülər daxilində ən vacib, ən çox praktik tətbiqi olan menüdür. Niyə pinlər menyusu bu qədər vacibdir? Çünki bu pinlər menyusu sayəsində siz, eee, Microbitin ətraf mühitlə, yəni ətraf aləmlə əlaqəsini təmin edirsiniz. Yəni bir növ Microbitə LED qoşursunuz, Microbitə bazır qoşursunuz, Microbitə sensorlar qoşursunuz, Microbitə ekran qoşursunuz vəsailə-vesailə vəsailə. Və bunu deyim ki, əgər pim menüsünü öyrənirsinizsə, deməli sizin microbitin shield-i mütləq yanınızda olmalıdır. Çünki shield olmadan ordakı bütün sensorları istifadə edə bilməyəcəksiniz. Məsəl üçün çox yüksək gərginliklə də ehtiyac duyan ə qaz sensoru, alkoqol sensoru var, servomotor var və bunları tam effektiv idarə etmək üçün sizə dəstək güc, yəni 9 voltluq batareya lazımdır və bunu da təbii ki, microbitə qoşa bilmədiyiniz üçün sizə shield də lazım olur. Shieldin nə olduğu ilə bağlı sualınız varsa, kommentə yazın, orada məsələn həll edəyərik. Deməli, biz microbitin menilərini öyrənməyi burada bitiririk və bu arada bunu da deyim ki, bu bizim kursun açıq hissəsinin son dərslidir. Yəni bununla bitiririk ə pMensinin ikinci hissəsini pMensində bilirsiz ki, 2 hissə var, 1, 2. Burada mod yazılan hissə. Bunu serial communication menüsü, control menüsünü, bir də ki, extension menüsünü açıq qoymayacağam. Niyə? Çünki bunlar şagirdlər lazım olmur. Bunlar daha çox müsabiqələrə hazırlaşan və ya hansısa bir layihələr hazırlayan müəllimlərə lazım olur deyə. Ona görə bu hissəsi açıq deyil. Yəni ki, bu kanal əsasən şagirdlərin öz axtardıqları məlumatları tapa bilmələr üçün hazırlanıb. Yəni ki, ingilis dili bilmirlər, dil səviyyələri aşağıdır. Ona görə də biz də çalışırıq ki, onlara kömək eləyək ki, onlar işlərini görərkən problemlə üzləşməsinlər. Lakin, məsələ müəllimlərə gəldisə, bu zaman artıq heç bir şey, eee, beləlikdə şagirdlərdə olduğu kimi deyil. O zaman artıq müəllimlərimiz bizim ödənişli kurslarımıza qoşulub bu xidmətlərdən yararlana bilərlər. Eee, şagirdlər ümid eləyirəm ki, mənim bu sözlərimi bəyəndilər və bunu da videonun bəyənmə hissəsində görəcəyəm. Donmediax, deməli pinlər menyusuna gəldik, pinlər menyusuna. Pinlər menyusu ilk öncə bizi qarşılayır diqqital və analog ayırımını yapmaqla. Yəni diqqital nədir, analog nədir? Bunun başa düşmədən öncə Pinlər mənüsə girmək əlazından sadəlik olardı. Yəni ilk öncə başa düşmək lazımdı ki, rəqəmsal nədir, analog nədir. Bunu belə izah edə bilərik. Təsəvvür edək ki, qaranlıq bir otağa girmisiniz. Otaqda pərdələr çəkilib, yəni qara pərdələr və bir dənə də lampa var. Yəni lampa deyəndə yuxarıdan asılan elektrik lampası və otağı işıqlandırmaq üçün sizin iki seçiminiz var. Birinci seçim pərdələri bir-bir açarsınız və otağı bu yolla təbii günəş işığı ilə işıqlandırırsınız. İkinci yol isə yedərsiz külçə tel taparsınız və knopkanı basarsınız, otaq birdən birə işıqlarar. Burada fərq nədir ibarətdir? Əgər siz pərdəni açaraq otağı işıqlandırırsınızsa, otağın işıqlanmasını istənilən bir qiymətə gətirə bilərsiniz. Yəni az işıqlandıra bilərsiniz, bir qədər çox işıqlandıra bilərsiniz və s. yəni istənilən qədər işıqlandırma təmin edə bilərsiniz. Təbii ki, maksimum qiymətə qədər belə. Amma otağın işığını əgər siz e, yandırırsınızsa klüçat ilə, yəni elektrik açarı ilə, bu zaman sizin iki seçiminiz var. Ya otaq tam qaranlıq olmalıdır, ya da otaq mümkün olan maksimum işıqlandırma halında olmalıdır. Deməli burada biz nə gördük? Burada gördük ki, rəqəmsal dediyimiz əslində elektrik açarı ilə otağın işıqlandırmasına uyğun gəlir. Yəni ya minimum var, ya maksimum var, yəni aralıq hal yoxdur. Yəni ya otaq tam zifri qalanlıqdır ya otaq tam işıqlıdır. Yəni aralıq bir hal mümkün ola bilmir. İkinci hal isə, yəni pərdə ilə işıqlandırma isə analogdur. Yəni burada isə bizim aralıq qiymətlərimiz var. Yəni otağın işıqlanma şəraitini istədiyimiz kimi dəyişdirə bilərik. Bax bu bizdə digital və analogun fərqi olur. İndi burada ikinci məsələdə fikir versəz bura pinlərin üzərinə. Burada readlər var, bir də writelər var. Yəni read-in write-ın fərqi nədir? İndi bunu anlamağa çalışaq. Hər hansı bir pin iki rejimdə işləyə bilər. Məsələn 0-cı pin, 1-ci pin, 2-ci pin, bunlar aradakilər də yenə pinlərdir. E, Shielddə taxanda bunlar da hər yanı olaraq görə bilərsiniz. Bunların hər biri iki rejimdə işləyir. Yəni input rejimində bir də output rejimində. Düzdür, burada Microbitdə bu qədər həssas e, görünmür, amma məsəl üçün siz Pythonla e, Arduino kodu yazırsızsa, yəni payfirmata işlədirsizsə bunları aydın olaraq görürsüz. Yəni hər hansı bir pin təyin eləyəndə pin ya inputdur ya outputdur. Yəni başqa bir şey ola bilmir. Input olduğu zaman bu pin başa düşür ki mən siqnal gözləyirəm. Yəni kimsə məndə siqnal verəcək, mən də bu siqnalı oxuyacam və oxuduğu mənim siqnalı bizə mənə verilən təlimata görə emal edəcəyəm. Məsəl üçün işıqlandırma şəraitini gördüm, bunu ekrana çıxaracam və s. ya da məsələn touch sensordan qiymət aldım, toxunma sensorundan bunu true false-yə əks etdirib ekrana müəyyən bir ikona çıxardacam və s. bunu read eləyir. Bir də burada write var. Əgər bir pin write-dırsa, write pini bilir ki, bu məlumat göndərməlidir. Və məlumat göndərərkən right pini siqnal verici rol da oynayır. Yəni bu maksimum bilirsiz ki 5 volta qədər özündən çıxış ala bilər. Yəni misal üçün Microbit-lərdə bu 3.3 voltdu, bunu bilirsiz. Yəni bilir ki misal üçün mən vaxtı gələndə bu 3.3 voltu xəttə ötürəcəm. Yəni buna da deyirik output. Və burada Digital və analog bu işin arasında qalır. Hər bir pin, yəni oxuyan pində, yazan pində həm digital, həm analog ola bilər. Yəni oxuyan pin, əgər digital oxuyucu pindirsə, bu zaman baxır. Əgər dövrdə cərəyan varsa, bunu 1 olaraq qiymətləndirir, dövrdə cərəyan yoxsa bunu 0 olaraq qiymətləndirir. Belə. Əgər bu bir analog oxuyan pindirsə, bu zaman da həmin dövrdəki cərəyanın qiymətini müəyyən bir aralığa, məsəl üçün 0-1023 aralığına bölür və burada Məyən bir bu aralığa məyən bir qiymət uyğun gəldiyi üçün ekrana bir qiymət çıxarır. Buna deyirik analoq oxuma. Və eyni şəkildə Dijital yazma və analog yazma var. Analog yazma dırnaq içərisində. Çünki Microbit analog yaza bilmir. Yəni bunu başa düşəcəyik. Analog oxuyur, amma analog yaza bilmir. İndi bu da çox maraqlıdır ki, necə olur ki, analog oxuyur, amma analog yaza bilmir? Çünki bu qurğular dijital qurğular olduğu üçün, yəni kompüterlə qidalandıqları üçün, bunların onsuz da analog yazma imkanları yoxdur. Və bu zaman bunlar niyə istifadə edirlər? PWM dediyimiz Pulse Modulated Wave dediyimiz bir məsələdən istifadə edirlər. Bu nədir? Yəni dijital siqnalları deyirəyik. Analog siqnalları bir növ manipulyasiya edirlər. Yəni ki, özlərini onlara bənzədirlər. Və biz buna PWM deyirik. PWM haqqında burada mənim menülərimin içərisində məlumat olmalıdır. Amma bunu şagirdlərə deyəsən keçməyəcək. Bir dənə bax aşağı. Bəli, burada PWM var. Bəli, bu hissədə var. Bəli, bax bu, bu PWM məsələləri burdadır. Məsələn, pinlərin ikinci hissəsində PWM-lər var. Bunlar təbii ki, şagirdlərə öyrədilməyəcək və burada həmçinin e, pinlərin köməyi ilə siz öyrənə bilərsiniz ki, məsəl üçün I2C ekranlarının bura qoşulması, SPI communication, bunlar hamısı çox advanced mövzulardır. Ona görə də bunlarla şagirdlərimizi yormayacağıq. Və bütün bunlar başa düşəndən sonra gəlin praktik olaraq bu bəndlərin hər birinin nə işə yaradığına baxaq. İlk öncə burada biz bu menyunu istifadə etmək üçün özümüzə dəyişənlər yaratmalıyıq. Gəlirik ilk öncə on starta, ondan sonra on startı qoyandan sonra variable-a gəlirik. Variable-ımızı tapırıq və dəyişənlər yaradırıq. Məsəl üçün yazaq burada led. Yəni bu bizim led adlı bir variable-ımız olsun. led. Deyirik ki set led led düzgün olmadı. Gəlin bunun adını dəyişə bilərik. Name variable. Bəli, dəyişə bilərik. Led olmadı. Məsələn mən oxumaq istəyirəm. Məsəl üçün yazaq ki moisture sensor. Moisture sensor. Bu oldu nəyim? name, nem sensoru, moisture sensor. Bir dənə də olsun, məsəl üçün light sensor. Bir dənə də bundan kopyalayırıq. Bunu qoyuruq bura və bunu açırıq və burdan biz yazırıq ki, deyək new variable. Burda yazaq ki məsəl üçün light sensor. LGT sensor. Bəli. 2 dənə sensorum var və OK. İndi fikir verin, gəlirəm bura seriala, data o pinə. Deyirəm ki, burada digital read. Digital read nəyi oxuyarsan? Deməli light sensoru oxuyarsan, digital read. Və pinə gəlirəm, burada analog read var. Analog read-də oxuyarsan kimi e, nəm sensorunu. Yəni ki, nəm sensorunu, e, deməli analog oxuyuram, yani nəmin qiymətini anlıq olaraq görmək istəyirəm ki, qiymət necədir və digital isə sadəcə varmı, yoxmu bunu oxumaq istəyirəm. Və burada bunları hansı pinə bağlayacağım var. Məsələn, bu aşağıda pin nömrələri var. Fikir verin. Mən bunu açdım, bunu bağladım. Məsələn, pin 0-a. Bunu da açdım, bunu da bağladım pin 1-ə. Fikir verəsizmi? Yəni pin 1, pin 0 və belə. İndi nə olur? İndi nə olur? İndi baxın, bu nem sensoru pin 0-dan gələn qiyməti e, analog olaraq oxuyur. Yəni bunun bir qiyməti var. Əgər mən burada forever-in daxilində, məsəl üçün, yazsam ki, e, basic də deyək, show number deyək. Show number-in daxilində də gəlsək variable-dakı, məsəl üçün, light sensor yerləşdirsək və eyni şeyi kopyalayıb qoysaq aşağı və bunun altına da məsəl üçün qoysaq ki, moistçe sensoru və artıya da bir dəərə basic pause atsaq ki arada mənə imkan versin ki rəqəmlərin dəyişməsini görüm. İndi fikir verin görüm nə olur. Baxın hər ikisi 0-dır. İndi fikir verin. Mənim 0-cı pinimdəki nədir? Nəm sensorudur. Bu necə oxuyur? Analog oxuyur. Əgər mən onu artıq oxunsam, fikir verirsinizmi? Baxın, bir qiymət aldı. 548 qiymətini aldı. Və deməli o həmin o 548 qiymətini aldı. Deməli bu nədir? Analogdur. Və mən burada gəlsəm, digərinə toxunsam, o isə bir alır. Fikir verin. Buna ikinci dəfə toxulanda bu başqa qiymət alınmır. Niyə? Sual verirsiniz ki, niyə başqa qiymət alınmadı? Niyə bir qiymət aldı dayandı? Çünki bunu on startın içinə qoymuşuq. Bunu siz keçən fəllərdən bilirsiniz. On startın içinə qoyduğumuz blok bir dəfə işləyir. Ona görə də bu on startı ləğv eləyək. Gəlin bunları da gətirək hara qoyaq forever in charge dan və bu zaman bu dinamik bir kod olur və hər an, yəni anlıq olaraq oxuyur və oxuduğu qiymətləri də verir. Məsələn, burada yazdım ki, belə 1 gözləmə 1 aldı, digəri 0-dır. Və verdim 600, deməli e, 77 aldı. Baxın, o qiymətdə verildi və s. İndi burada nə anladıq? Deməli, əgər bir pin analog oxuma həyata keçirirsə, bu müəyyən bir qiymətlər alır. Hansı aralıqdakı qiymətləri alır? Bunu da pin menyusunda özünüz görə bilərsiniz. Baxın. 1023-ə qədər. Yəni 0-dan 1023-ə qədər qiymət alır. Məsələn, otaq tam qaranlıqdırsa qiymət alır 0. Zifri qaranlıqdırsa, otaq tam işıqlıdırsa, yəni mümkün olan maksimum qiymətə çatıbsa, bu zaman da alır 1023. Bu aralıqda alır bu qiymətlər. Və bunu öyrənəndən sonra artıq biz yazma prosesinə də keçə bilərik. Yazma prosesi nədir? Pin menyusuna gəlirik. Burada fikir verin, digital write də var. Fikir verin. Bir də burada pin menyusunda bizim analog write də var. Analog write-ın və digital write-ın fərqini belə izah edək. Əgər məsəl üçün 0-cı pina bir LED lampa bağlamısızsa və həmin o LED lampiyə bir qiymət natırsızsa, bu o demək ki, lampa yanır. Əmin olimpiya sıfır qiymətini göndərsə, bu o deməkdir ki, həmin lampa neyədir? Söndü. Amma analogda belə deyil. Analogda həmin lampanın közəlməsini idarə edə bilərsən. Məsəl üçün burada 1023 deyilmi? Mən bu 1023-ü məsəl üçün 500 qoysam, lampa tam alabildiyi qiymətin yarısı qədər közərir. Və ya mən burada məsəl üçün 500 deyil də 900 qoysam, bu zaman da közəlmiş olur. Yəni bunları ə başa düşmək lazımdır. Yəni analog yazmada da biz bunu görürük. Yəni diqqital yazmada da, diqqital oxumada olduğu kimi bir qiymət göndəririk. Yəni ya var ya yoxdur belə. Daha doğrusu iki qiymət eləyir. Amma analog yazmada da analog oxumada olduğu kimi müəyyən bir interval qiyməti göndəririk. Yəni məsələn bizim microbit üçün 0-1023 aralığında müəyyən bir qiymətlər. Pinlər menüsündə öyrənməli olduğunuz bir digər vacib məsələ də mappingdir. Ümumiyyətlə mapping çox vacib bir şeydir. Yəni mappingin nə olduğunu sizə belə izah edeyim. Hər hansı bir qiymət aralığını başqa bir qiymət aralığına sıxışdırmaq istəyirsinizsə, bu zaman sizə mapping lazımdır. Düşünə bilərsiniz ki, bu bizə necə lazım ola bilər? Məsələn, bir praktik misal deyək. Şəhərin qiyməti alır 0.0023 arasında qiymətlər. Siz istəyirsiniz ki, bunu faizlə ifadə edəsiniz. Yəni ya da kəsrlə ifadə edəsiniz, ya da onluq hissə ilə ifadə edəsiniz. Yəni Bu aralığa onu sıxışdırmaq istəyirsiniz. Bu zaman sizə lazımdır mapping. Yəni mapping nə edir? İşığın 0-1023 aralığındakı qiymətini götürür və bu qiyməti 0-100 aralığındakı qiymətlər şəklində ifadə edir. Və bu zaman nə olur? 0 ayı məsəlincə 0 olur, yəni 0% və ya 0 işıqlandırma eyni olur. Yuxarı həddə isə faizdə durur 100, amma burada oxuma pinində durur 1023. Yəni bir növ 0-1023 aralığını 0-100 aralığına sıxışdırmış olursunuz. Və bu şəkildə siz bunu 0-1 aralığına da sıx çıxdıra bilərsiz. Yəni onluq kəsrə çevirə bilərsiniz və ya hətta siz bunu 0, məsələn, 4 aralığına sıxışdıra bilərsiniz, yəni 1/4 falan. İndi bu artıq sizin öz ə, qərar verməli olduğunuz məsələdir. Mən bu pin-i daha doğrusu map-i götürüb ekrana gətirdiyim zaman problem olur. Yəni bunu hara qoyacağımı bilmirəm. Bunu nə edirəm? Məsələn, right read pinlərimi kərarlaşdırıram. Read pinlərimdən iki dənəsini, hətta bir dənəsini, çünki birinə ehtiyacım olacaq mənim. Məsələn, nəm sensorunun oxuma qiymətini gətirirəm dirəm pin 0-a. Yəni nem sensoru qiyməti pin 0-dan oxuyur. Amma necə oxuyur? Oxuyur bunu analog olaraq, çünki biz burada analog read demişik və alır qiymət 0-1023 arasında. İndi mən istəyirəm ki, bu qiyməti 0-100 arasına indeksləyim. Yəni burası sıxdırım və bunu faizlə ifadə edeyim. Burada bir şey başa düşmək lazımdır ki, sizin moisture sensorun dəyəri faizin dəyərinə kökləndir. Və onu görəndə siz nə edirsiniz? gəlirsiniz variable menüsdə və burada yeni bir dəyişən yaradıb adını qoyursuz faiz. Yəni ki bu faiz yeni bir dəyişəndir. Və bu zaman set faiz deyirsiniz, faizi qoyursuz bura və mappingi faizin içərisinə yerləşdirirsiniz. Bundan sonra moisture sensoru da o artıq bir qiymət alır baxı, yəni pindən gələn qiymət onun qiymətidir. Moisture sensoru da gətirib qoyursuz bunun içinə. O zaman nə olur? Burdan gələn 01023 qiymətini 04 aralığına sıxışdırır. Məsələn faiz istəyirəmsə 04 aralığı yox, 0 100 aralığına sıxışdırmaqını istəyirəm. Məsələn mən bura toxundum 0-cı binə və burada bir qiymət alındı. Məsələn 625. Amma ekrana təbii ki 625 çıxmayacaq. Bu arada ekrana çıxması üçün biz ə, basic-dən showroom-a də verək. Çünki bu qoya ekrana da çıxsın qiymətimiz. Və deməli bir dənə də variable-lara gələk və faizi də gətirək qoyaq bunun içərisinə. Bəli. Bu şəkildə indi fikir verin, qiymət neçə çıxır? Dəhni diqqətlə baxaq ekrana. Gözləyirik prosesin tam bitməsini və başladıq. Baxın, fikir verirsinizmi? Vergüllü bir ədəd çıxdı. Yəni vergülü hardan görürəm? Fikir verirsiniz? Bax burdan 100 deyir. Yəni 100 nədir? Yəni ki, məsəl üçün mənim toxunduğum yerdə 1023 qiymət alınıb deyə. Ona görə də bu 1023 indekslədə nəyə 100-ə. Məsələn mən ora bir də toxunum. Məsələn bu dəfə al, 766 aldı. İ 266 alanda burada mənə fikir verin. E, deməli bir qiymət verir. Məsələn 18. İndi mən orada vergül də var deyə, yəni tam oxuya bilmirəm. Bunu daha aydın göstərmək üçün məsəl üçün bu aralığı siz 1023 yox əgər 1000 qoysanız, belə bu şəkildə və bu zaman daha rahat olur. Yəni mini yüzə indeksləmək e, riyazi olaraq daha səmirəldir. İndi bir qədər də gözləyək. Məsəl üçün mən burada yenə toxunum bir qiymət alsın. Bu məsəl üçün fikir verin. Və salam. 29.1 və belə. Yəni ki, bunu da mapping-də başa düşdünüz və mapping çox vacibdir. Yəni mappinglə mərhəmân olun, çünki bir çox işlərinizin həllində siz müəyyən bir böyük qiymət aralığını müəyyən bir kiçik qiymət aralığına oturtmalı ola bilərsiniz ki, bu zaman da sizə lazım olur mapping. Belə. Və gəldik PMV-mizə baxırıq aşağı. Və burada artıq biz PMV-yə doğru keçirik. Post-mediated wave deyimi moderated view dediyimiz və bunları mən artıq şagirdlərimizə izah eləmirəm. Çünki bunlar doğrudan da, da bizim üçün lazım deyil. Daha doğrusu sizin üçün lazım deyil. Servo deyə bilərsiz var. Onu mən izah eləmirəm. Çünki servonun əlavə bir menyusu var və həmin o servonun əlavə menyusuna biz orada baxacağıq. Yəni servo haqqında bizim əlavə bir ekstra ə, belə deyək də dərsimiz var extension içərisində. Ona baxacağıq. Yəqin ki o dərs yenə də şagirdlərimiz üçün açıq olacaq. Mira. Vujud nəhayət ki biz eh Microbit mənlərinin açıq hissəsini, yəni hər kəsə açıq hissəsini bitirdik və artıq əlavə bir video dərs açıq olaraq gəlməyəcək. Microbit verilərləri haqqında diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.